Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Respublikası Prezidentinin administrasiyasının dəvəti əsasında 2023-cü il sentyabrın 21-də Yevlax şəhərində Qarabağın erməni sakinləri ilə təmaslar üzrə müəyyən edilmiş məsul şəxs Ramin Məmmədov Qarabağın erməni sakinlərinin təmsilçiləri qismində Sergey Martiryosyan və David Melikumyan ilə görüşüb. Bu barədə Azərbaycan Respublikası Prezidentinin administrasiyası açıqlama yayıb. Bildirilib ki, Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzinin Rusiya tərəfinin rəhbəri Kontr-Admiral Oleg Semyonov iştirakçı qismində görüşə qatılıb. Konstruktiv və müsbət mühitdə keçən görüşdə Azərbaycan Respublikasının konstitusiyası və qanunları əsasında Qarabağın erməni əhalisinin reintegrasiyası, infrastrukturunun bərpası və fəaliyyətinin təşkil olunması məsələləri üzrə müzakirələr aparılıb. Ramin Məmmədov tərəfindən reintegrasiya üzrə planlar təqdim edilib.